Aziz ve hörmətli qonaqlarımız, şəhid analarımız, hörmətli mübariz qazilərimiz, müəllimlərimiz, şagirdlərimiz. Biz yenidən bizə doğma olan, əziz olan Cil kəndin əsas mədəni mərkəzi olan, təhsil mərkəzi olan Rasif İbadov adına Cil kənd orta məktəbində böyük bir tədbirə yığışmışıq. Aprel şəhidi Əlizaman İslamovun anım gününə eyni zamanda kəndimizdən olan bütün şəhidlərin xatirəsinə həsr edilmiş tədbiri mən açıq elan edirəm. İcazə verin, icazə verin, bu tədbirimizi müstəqil Azərbaycan dövlətinin himni ilə açaq. Xahiş edirəm, hamınız ayaq üstə bu himni dinləyək, oxuya da bilərik. Hörmətli icra aparatında gəlmiş qonaqlar, hörmətli qazilərimiz, hörmətli müəllimlərimiz. İcazə verin, icazə verin, 1-ci və 2-ci Qarabağ müharibəsində, aprel döyüşlərində vətənimizin bütövlüyü uğrunda öz canlarını fəda vermiş bizim şəhidlərin, ümumiyyətlə Azərbaycan şəhidlərinin xatirəsini ayaq üstə bir dəqiqə sükutə yad eləyək. Xahiş edirəm, ayaq al. Allah rəhmət eləsin, Allah bütün şəhidlərimizi qəni-qəni rəhmət eləsin, mübariz, qəhrəman qazilərimizə can sağlığı versin. Xahiş edirəm, əyləşin. Əziz və hörmətli qonaqlarımız, icazə verin, sizin qarşınızda bizim doğma məktəbimizin ən görkəmli yerində, ən gözə görümlü yerində kəndimizin şəhidlərinin şəkilləri vurulub. Gözəl düzəldirib. Onların nurəli sifətlərini siz görürsünüz. Ona görə necə deyərlər, onların qarşısında onları boya başa çatdıran onların şəhid anaları, onların sağ tərəfində onların mübariz qazi yoldaşları
O cümlədən yenicə həyata formalaşan bizim gənc nəsli nümayəndələri əyləşiblər. İcazə verin, mən sizin hamınızı, sizin qabağınızda güllər var, qərənfillər var. Hamınız, xahiş edirəm, sizin qabağınızda olan qərənfillərlə şəhid küçəsinin qabağında o gülləri qoyaq. Buyurun, kimin qabağında gül varsa, şagirdlər tərpənməsinlər. Xahiş edirəm buradan icranın başçısının nümayəndəsi olmaq şərtə şəhid olmaqla. Gəlin gülləri xahiş edirəm, qoyun bir-bir, sonra biz tədbirimizi davam elətdirək. Qazilərimiz də həmçinin, yəni ardıcıl sürətdə, yəni sırayla. Can yaradır şəhid, hörmətli qonaqlarım üçün, ağrıcı analarım üçün. Çox sağ olun. Çox sağ olun. Sağ olun hörmətli yoldaşlar, çox sağ olun. Tədbirimiz davam edir. İcazə verin. Məktəbin rəhbəri kimi, bu gözəl ziyalı kollektivinin rəhbəri kimi qısa məlumat verim. Şahidlərin döyüş yolu haqqında qısa məlumat verim. Bundan sonra tədbirimizi davam elətdirəcək. Əziz və hörmətli qonaqlarımız, gözəl qonaqlarımız, əziz qonaqlarımız, müəllimlərimiz, şagirdlərimiz, çox hörmətli şəhid anaları, onların qohumları. İcazə verin, bir daha məktəbimizin bu gözəl pedagoji kollektivi adından gəlməyiniz münasibəti ilə bu gözəl günə, necə deyərlər bu anım günə, həm də şəhidlərin xatirəsi günə gəlməyiniz münasibətdə bir daha sizi salamlayım. Bugün biz doğma məktəbimizdə şəhidlər küçəsinin qarşısında öz canlarını vətənin torpaqlarımızın bütövlüyü uğrunda canlarını fəda etmiş kəndimizdən olan şəhidlərimizin xatirəsini yad etməyə toplaşmışıq. Eyni zamanda Azərbaycan torpaqlarının azad edilməsində şanlı tariximizə aprel döyüşləri kimi daxil olmuş, aprel döyüşlərində iştirak etmiş, hünər və qəhrəmanlıqlar göstərmiş Əlizaman İslamovun anım gününə qeyd edirik. Əlbəttə, onu da qeyd edim ki, indi aprel döyüşlərində iştirak etmiş bizim qəhrəman Əlizaman İslamov haqqında bizim məktəbimizin Uşaq Təşkilat Birliyinin rəhbəri, hörmətli Famila Rəhimova geniş məlumat verəcək. Mən hamınıza məlumdur ki, 30 ildən artıq erməni işğalçılarının işğalı altında olan Qarabağ torpağı 2020-ci ilin sentyabr 27-sində Ali Başkomandan İlham Əliyevin əmri ilə Azərbaycan əskərlərimiz, şanlı ordumuz torpaqlarımızı azad etməyə başladılar. Azərbaycan əskəri İrəli komandası ilə Azərbaycan torpaqlarını azad etməyə başladılar. Bu da məlumdur ki, bu mübarizədə torpaqlarımızın azadlığı uğrunda bu mübarizədə hamımızın yaşadığımız Cil kəndindən də 45 nəfərə qədər sıravi əskərdən tutmuş polkovnik rütbəsinə qədər həm birinci, həm ikinci, həm də aprel döyüşlərində iştirak etmişlər və böyük hünərlər göstərmişlər. Xüsusi olaraq mən 2-ci Qarabağ müharibəsində bizim qəhrəmanlarımız şücaətlərini mən qeyd etmək istərdim. Həqiqi mənada sizin boya başa çatdırdığınız bizim həm yerlərimiz, həm kəndlərimiz bu
döyüş böyük hünərlər göstəriblər. Biz onlardan fəxr edirik. Biz sizin boya başa çatdırdığınız bu mübariz qəhrəmanlarla fəxr edirik. Məhz onların qəhrəmanlıqları nəticəsində, siz mübariz qazilərin qəhrəmanlıqları nəticəsində biz zəfər qələbəni əldə etdik. Biz bir gün şəhid anaların qarşısında baş əyirik. Biz bir gün bu qəhrəmanlığın ən uca zirvəsinə qalxmış bu şəhidləri boya başa çatdıran anaların qarşısında baş əyirik. Onlar qəhrəmanlığın ən uca zirvəsi olan şəhidlik zirvəsinə qalxmışlar. Eşq olsun onları boya başa çatdıran analarımıza. Cil kəndin suyu, torpağı, havası sizə halal olsun şəhidlərimiz. Cil kəndi, Lənkəran torpağı, vətənimiz Azərbaycan sizinlə fəxr edir şəhidlərimiz. Azərbaycanın mərd mübariz qəhrəman ordusuna eşq olsun. Azərbaycanın Ali Başkomandanına eşq olsun. Qarabağ Azərbaycandır. Mən fürsətdən istifadə edib bir neçə başqa məsələni də sizin nəzərinizə çatdırmaq istəyirəm. Xüsusi olaraq, siz bilirsiniz ki, bizim birinci növbədə kəndimizin mərkəzində böyük bir şəhidlər xatirə parkı ucaldılıb. Mən özümə borc bilirəm ki, bu məkanın hər qarışı, hər yeri bizim üçün əzizdir. Bu məkanın ucaldılmasında, tikilməsində xüsusi olaraq mən Qafqaz Müsəlmanlar İdarəsinin şeyxi Hacı Allah Şükür Paşa'da cənablarına, o cümlədən rayonumuzun başçısı Talib Qaraşov cənablarına icazə verdiyi üçün və eyni zamanda bu parkın ucaldılmasında birinci gündən böyük xidməti, zəhməti olan Şuşa şəhərinin qəhrəman fatihəsi olan şəhid Heydər Qəmbərovun valideyni Ağasən Qəmbərov başda olmaqla onun simasında Rusiyada olan bütün həmyerlilərimizə öz minnətdarlığımızı bildirir. Bütün cil kəndi onlara öz minnətdarlığını bildirir. Bütün cil kəndi onlara öz minnətdarlığı bildirir. O məkan bizim üçün əzizdir. Başqa cür də ola bilməz yeri gəlmişəm. Mən bir daha şəhid analarımıza, burada Ağbirçi analarımıza can sağlığı arz edirəm. Qazilərimizə can sağlığı arz edirəm. Şəhidlərimizə Allah rəhmət diləyirəm. Çox sağ olun. İcazə verin. Mən bayaq qeyd elədim ki, aprel şəhidi Qəhrəman Əlizaman İslamov haqqında biz xüsusi deməli çıxış hazırlamışıq. Bu şəhid Əlizaman İslamov haqqında məlumat vermək üçün ümumiyyətlə kəndimizin şəhidlərinin qısa tarixi döyüş yolu haqqında məlumat vermək üçün mən sözü verirəm məktəbimizin uşaq təşkilat birinin rəhbərliyi Familə Rəhimovaya. Buyur. Hörmətli qonaqlar, əziz və dəyərli axsaslı şəhid analarımız, vətən müharibəsində iştirak edən igid, cəsur qazilərimiz. İcazənizlə mən də məktəbimizin bütün kollektivi adından sizi salamlayım, sizə xoş gəldiniz deyirəm. Azərbaycan doğma vətənim, doğma yurdum, biz sənin qoynunda böyüyüb boya başa çatırıq. Sən bizi qucağına aldığın kimi biz də səni bir ömür boyu qorumalıyıq. Məhz bugün qarşısında durduğumuz, and yerimiz olan, zirvələrin ən ucasına yüksələn bu igid, qəhrəman şəhidlərimiz kimi. Həm 1-ci Qarabağ müharibəsində, həm aprel döyüşlərində, həmçinin 44 günlük vətən müharibəsində iştirak edən, qəhrəmancasına şəhid olan məktəbimizin məzunları olan həmkəndlərimizin qısa həyat və tarixi döyüş yolları haqqında məlumat verim. İbadov Rasif Elmanoğlu, 1-ci Qarabağ şəhidi, hərbi tibb işçisi, 1 may 1974-cü il Cir kəndində anadan olmuşdur. 31 avqust 1993-cü ildə Füzuli Horadiz istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdur. Onu da qeyd etmək istəyir ki, 1995-ci ildən etibarən Cirkən Tam Orta Məktəbi məhz şəhid
Rasif Elmanoğlu İbadovun adını daşıyır. İbadov Səbuhi Mürüvvətoğlu, 1-ci Qarabağ şəhidi. 26 avqust 1975-ci ildə Cil kəndində anadan olmuşdur. 19 dekabr 1995-ci ildə Cəbrayıl rayonu Cücük Mərcanlı kəndi istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdur. Əkbərov Xalid Adgözəloğlu, 1-ci Qarabağ şəhidi. 20 yanvar 1962-ci ildə Cil kəndində Ziyalı ailəsində anadan olmuşdur. Baş leytinant və min axtaran olan Xalid hərbi döyüşlərdə aldığı ağır yaralardan uzun müddət sonra 18 avqust 1997-ci ildə şəhid olmuşdur. Əkbərov Aqil Əlioğlu, Qarabağ şəhidi. 1 dekabr 1979-cu ildə Cil kəndində anadan olmuşdur. Vətənə hərbi xidmət zamanı döyüş yoldaşları ilə hərbi xidmət aparan zaman Muruvdağ istiqamətində qar uçqununa düşərək 30 mart 2000-ci ildə igidcəsinə şəhid olmuşdur. Həbibov Araz Fərqioğlu, 2-ci Qarabağ müharibəsi şəhidi. 19 yanvar 2002-ci ildə Cil kəndində anadan olmuşdur. 2-ci Qarabağ müharibəsində mərcəsinə vuruşaraq 11 oktyabr 2020-ci ildə Talış və Suqovuşan ətrafında gedən qanlı döyüşlərdə qəhrəmancasına şəhid olmuşdur. Qəmbərov Heydər Ağahüseynoğlu, 2-ci Qarabağ şəhidi. 10 oktyabr 1997-ci ildə Cil kəndində anadan olmuşdur. 8 noyabr 2020-ci ildə 2-ci Qarabağ müharibəsində vuruşaraq Şuşa uğrunda gedən ağır döyüşlərdə Şuşanın azad edilməsi uğrunda döyüşlərdə qəhrəmancasına şəhid olmuşdur. Məhrəmov Asil Səxailoğlu, 2 dekabr 1998-ci ildə Cil kəndində anadan olmuşdur. Vətənə hərbi xidmət zamanı 22 yanvar 22-ci ildə igidcəsinə şəhid olmuşdur. Və bugün toplaşdığımız məhz aprel döyüşlərinin şəhidlərindən olan İslamov Əlizaman Fərruxoğlu. İslamov Əlizaman Fərruxoğlu 12 iyun 1997-ci ildə Sabunçu rayon Zabrat qəsəbəsində anadan olmuşdur. Əzab əziyyətlə böyüyən Əlizaman 2003-cü ildə Zabrat qəsəbəsi 75 saylı orta məktəbin 1-ci sinifinə qəbul olmuş, 2012-ci ildə həmin məktəbin 9-cu sinifini bitirmişdir. 2013-cü ildə Maşdağ qəsəbəsindəki 13 saylı peşə liseyində aşbazlıq kursuna daxil olmuşdur. 2014-cü ildə peşə liseyini yüksək qiymətlərlə bitirmiş, diplomunu almışdır. Hərbi xidmət zamanı gəldikdə vətənə olan borcunu yerinə yetirmək üçün hərbi xidmətə yollanır. 2015-ci il oktyabr ayından Gəncə şəhərindəki ən saylı hərbi hissədə 3 ay qulluq edir. 2016-cı ilin yanvar ayının 3-də Əlizaman bir qrup əskər yoldaşları ilə birgə Naftalan şəhərindəki ən saylı hərbi hissəyə göndərilir. 3 ay orada hərbi qulluqda olub. Artıq mart ayının son günlərində düşmən tərəfi atəşkəsi pozması nəticəsində ədalətsiz döyüş başladı. Hamı kimi Əlizaman və əskər yoldaşlarını aprel ayının 1-ni gecə saat 3 radələrində Tərtər istiqamətində gedən döyüşə aparmışdılar. Aprel ayının 3-də saat 14 radələrində düşmən tərəfindən başlanan ədalətsiz müharibə nəticəsində Əlizaman və əskər yoldaşları qəhrəmancasına şəhid olmuşlar. 2016-cı ilin aprel ayının 6-sında anasının doğulduğu Doğma Lənkəran rayonu Cil kəndinə böyük bir istihamla, şərəflə dəfn edilmişdi. Boy verir ürəkdə şəhid nəğməsi, nəsillər dinləyir bu məğrur səsi, şəhidlər vətənin qələbə rəmzi, şəhid oğulları vətən yaşadır. Allah şəhidlərimizi rəhmət etsin, igid cəsur qazilərimizə can sağlığı versin. Çox sağ olun Famili müəllim. Hörmətli yoldaşlar, tədbirimiz davam edir. İndi icazə verin. Mən bura çıxış üçün deməli Lənkəran şəhər icra aparatının məsul işçisi hörmətli Cavad müəllimi dəvət edirəm. Buyurun Cavad müəllim.
Salam hörmətli şəhid ailələri, hörmətli qazilərimiz, şagirdlər, müəllimlər. Sizin hər birinizi xoş gördük bu gündə. Biz bu günləri Azərbaycan şanlı ordusunun ilk qələbələrindən qazandığı bir gündə, aprel ayında. Aprel döyüşləri bizim hər birimizin yadındadır ki, Azərbaycan ordusu bu gündən başlayaraq özündə toparlandı və 90-cı illərdə itirdiyimiz torpaqlarımızı ilk dəfə 2016-cı ilə aprel döyüşləri ilə ilk qələbələrimizi qazanmağa başladıq və ilk dəfə ordumuz işğaldan azad başladı və bununla da 44 günlük vətən müharibəsinin əsası qoyuldu. O əsas, yəni bizim 44 günlük müharibədə Azərbaycan ordusunun göstərdiyi şücaət bütün dünya miqyasında təsəvvür olunmaz dərəcədə bir iz bıraxdı və bu izlə biz işğal altında olan tarix boyu heç vaxt itirilən torpaqları qaytara bilmədiyimiz bir dövlət kimi bu döyüşlərdə 44 günlük vətən müharibəsində biz torpaqlarımızı azad etməyə başladı və bizim Müzəffər Ali Başkomandanın birbaşa rəhbərliyi ilə onun biz döyüşlərdə göstərdiyi döyüşlər günlərində hər gün çıxışlarını izləyirdilər və bununla daha da ruhlanıb bizim Azərbaycan ordusunun əskər, zabit heyəti, bütün hər kəs demək olar ki, bu müharibədə əli yalın da olsa, hər kəs bu müharibədə iştirak elədi və Azərbaycan ordusu şanlı qələbəsini qazandı. Bu şanlı qələbənin də bir daha deyirəm ki, ən əsası bizim 2016-cı il aprel döyüşlərində bu igidlərimiz, Lənkəran şəhərində də həmin vaxtı 3 şəhidimiz oldu, bizim Rusifdir, Əlzaman qardaşımızdır, bir də Laimin olub və biz o şəhidlərin izdihamlı dəfinini də hər kəs xatırlayır ki, yəni bütün cəmaat, bütün hər kəs burada səfərbər oldu. Biz sadəcə olaraq, məsələn, Hürnisə anaya da biz öz təşəkkürümüzü bildirməli ki, şəxsən şəhid anası olaraq onun göstərdiyi orada əzmi hər kəs gördü və o yeganə balası idi ki, onu da vətən yolunda verdi. Bu, böyük bir, dəhşətli bir şeydir. Yəni, bu, belə anaların qarşısında biz baş ayırıq və hər zaman hökumət olaraq, dövlət olaraq hər kəs şəhid ailələrinin yanındadır. Ya bundan sonra da bu belə davam eləyəcək. Biz onlara sadəcə təşəkkürümüzü bildiririk və vəzifə borcumuz olaraq hər dəfə onların tədbirlərində iştirak edib, onların bu dərdlərinə xırda da olsa elə bil ki, biz şərik oluruq və düzdür, böyük bir şeydir. Onların uşaqları böyük bir şücaət göstərdilər, görülməyən bir şücaət göstərdilər ki, bu qələbəni qazanmaqda şəxsən iştirak elədilər. Bu, hər kəsə nəsib olan şeydir və indi də belədir ki, bizim şəhidlərimiz hər şeydən əvvəl o cənnətdidir və onlar öz valideynlərin də, öz istədiklərin də orada cənnətə aparacaqlar. Allah şəhidlərimizə rəhmət eləsin. Bu tədbiri təşkil etdiyinə görə Zilkənd Orta Məktəbinə də biz təşəkkürümüzü bildiririk ki, hər zaman bu işlərdə iştirak edirlər. Çox sağ olsunlar, təşəkkür edirik. Sağ olun. Yavad mənim, çox sağ olun. İcra aparatına minnətdarlığımızı bildiririk. İndi söz verilir şəhid Əlzaman İslamovun anası Hürün nənə. Buyur. Allah sizə şəfa versin. Bilirik, təzə əməliyyatdan çıxmışsınız. Hərdəsə Allah. Salam tədbir iştirakçıları, xoş gördüm hamınızı. Mən də bir şəhid anası kimi
Sizə öz minnətdarlığımı bildirirəm. İcra başçısına, məktəbin direktoruna, kənd nümayəndəsinə, kənd əhalisinə, şəhid ailələrinə, şəhid anaları, şəhid ataları var burada, şəhid qardaşı var burada. Çox sağ olun ki, bu tədbirdə iştirak edirsiniz, məni saymışsınız. Allah sizdən razı olsun. Nə deyə bilərəm ki? Əgər biz evlad böyütmüşüksə, vətəni istəyirsə, vətəni davam olsun, istəyiriksə davam olsun, balaca uşaqlarımız yaşasın, şəhid də verə bilərik. Qan da tökə bilərik, hər şey ola bilər. Allah şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Hamınızdan razıyam, çox sağ olun. Bağışlayın, biraz qala bilmirəm. Çox sağ olun, Allah razı olsun. Çox sağ olun. Ürünlərə çox sağ olun. Biz sizlərin qarşısında baş əyirik. Yetişən gənc nəsil, siz əmin olun ki, böyük bir tarixi təhsil tarixinə malik olan Zilkənd Tam Orta Məktəbinin indi hazır ki 453 nəfər şəbəkəsi kollektivi, o cümlədən 43 müəllim və 20 texniki işçi ümumən götürəndə bir 500 nəfərə qədər təşkil edir. Onlar hamısı bundan sonra da öz fəaliyyətlərini belə o şəhidlərimizin, qazilərimizin onlara düzlənərək öz fəaliyyətlərini, məzmunlarını təşkil edəcəklər, təhsillərini o formada həm vətənpərvərli istiqamətində, vətənə sevgi, torpağa sevgi istiqamətində davam etdirəcəklər. Bizim ziyalılarımız, bunların bizim həm də bizim şagirdlərimizin müqəddəs borcudur. Hörmətli qonaqlar, tədbirimiz davam edir. İndi tədbirin müəyyən bədi hissəsinə keçirik. Mən sözü verirəm məktəbin İnadə Uşaq Təşkilat Birliyinin rəhbərliyi, hörmətli Familə müəllimə. Buyur. İlk söz verilir məktəbimizin 4-cü sinif şagirdləri Novruz və Fatimə, Mirzəyevə Zəhra, Bağırov Əli, Heydər və Lətafət, Fərəcov Sadi və Qəmbər və Fidan ifasında adın tarixlərə yazdı şəhidlər şeiri. Buyurun. Qoparmayın şəhid adlı yaramı, düşmənlər duymasın bu fəryadımı. Bilmirəm sevinim yağlayım mı, adın tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Ay ana, saçını dərddən ağartma, gəlib gedənlərdən oğlunu sorma, qara bəxtim deyib yanma, alışma. Adın tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Həyatda candan şirin, siz deyin nə var? Şirin candan keçdi, vətən üçün onlar. Əlbət yaşayacaq belə oğullar. Adın tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Vətənin köməyə ehtiyacında, yetdilər imdada dar ayağında. Qanları tökdülər torpaq uğrunda, adın tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Hər zaman yolunda hazırdır hazır, qisas alınıbdır əvvəl yaxır, yalnız bir təsəlli ürək atır, adın tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Şəhidlik adını ucuz tutmayın, öldülər sözünü dilə almayın, onlar yaşayırlar, siz unutmayın. Adın tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Adın tarixlərə yazdı şəhidlər. Məktəbimizin 8-ci B sinif şagirdləri Rəcəbova Fatimə, Babayevə Hürünü ifasında Millət Əmmarşı. Benim yoluma bak, əzəldə qaldım. Haqqı güçsüz bilib gülmək günahdır. Gələcək cəzanı çəkməyin vaxtı. Hesabı axırda kəsən millətəm. Gözümə, qabağıma çopur daşlarım, səsləsəm dikələr.
qardaşlarım istəsən tarixi bir də başlaram mən durdum həyatdan bezən millətəm Düşmən, mən şeytanın ümidini üzən millətəm Dünyanı üstümə qaldırdın yetər Dünyanın dərdinə dözən millətəm Çəkil torpağımdan, ey yağ düşmən Mən şeytanın ümidini üzən millətəm Dünyanı üstümə qaldırdın yetər Dünyanın dərdinə dözən millətəm Bu dünyanın Gözəl vətən, damarımda qanım coşub Azərbaycan kəlməsindən Milyonların sönməz eşqi, milyonların dodağında Biz gedirik gələcəyə, istiqlalın sarağında Yağı düşmən sarı boyu, tor vurur bir millətimə Əl atıb bir göz dikib, göydən gələn qüvvətimə Yağı düşmən sarı boyu, tor vurur bir millətimə Əl atıb bir göz dikib, göydən gələn qüvvətimə Üçün verildi Qisas deyil Türk yaddaşı şanımız Qurban getsə Halal olsun qanımız O qansızdan ödümüzü almasak Vətən bizi oğul deyib öyməsin Dur qardaşım silahımız qeyrətdir Cənnət yurda iblis əli dəyməsin Yağı düşmən, mən şeytanın ümidini üzən millətəm Dünyanı üstümə qaldırdın yetər Dünyanın dərdinə dözən millətəm Təşil torpağımdan, ey yağı düşmən Mən şeytanın ümidini üzən millətəm Dünyanı üstümə qaldırdın yetər Dünyanın dərdinə dözən millətəm Bu dünyanın Düşmənin bağrını yaran millətəm Çox sağ olun Təşəkkür edirik Buradan gəl Məktəbimizin 3-cü B sinif şagirdi Kərimzadə Pəricanın ifasında Dağlana dağlana gülən anayam şeiri Buyurun Sorsam mən kiməm, nəçiyəm deyə, mən dərdin üzünə gülən anayam. Dünyanın hər üzü çətini görüb, dünyanın üzünə gülən anayam. Yaşaya-yaşaya ölən anayam. Dərdimi içimə, köksümə çəkib, soruşan hər kəsə yaxşıyam deyib, qəmimi gizlincə özümlə çəkib, dünyanın üzünə gülən anayam. Yaşaya-yaşaya. Ölən anayam, məzardaşlarında oğul axtarıb, oğlumun ölümün görən anayam. Qaralar içində məğrur dik durub, hamıya yalandan gülən anayam. Yaşaya-yaşaya, ölən anayam, fərək mənə çox pis oyun oynadı. Ölüncə gözüm sən gələn yoldadı. Yaman sətinmiş balanın dağı, dağlana-dağlana gülən anayam. Yaşaya-yaşaya, ölən anayam. Mən yaşaya-yaşaya, ölən anayam. Çox sağ olun. Vətən müharibəsinə həsr olunmuş bir səhnə. Tərtibatçısı
məktəbimizin dil ədəbiyyat müəlliməsi Səbirə müəllimədir. Buyursunlar, ana rolunda məktəbimizin 8-ci sinif şagirdi Əsədullayev Gülsün, qonşu oğlan rolunda məktəbimizin 6-cı sinif şagirdi Əsədullayev Sadiq. Buyurun. Uca Rəbbim, yalvarıram, özüm qor balaları. Qoyma qalsın gözü yaşlı ataları, anaları. Öz balam da od içində, öz balam da od içində. Həsrətindən düşdüm xəstə. 44 gündür, 44 gündür yox bir xəbər. Gözüm yolda, könlüm səsdə. Gözüm yolda, könlüm səsdə. Ağlama anam, qurbanın olur. Oğul, oğul, nə yaxşı gəldin. Öz balamın ətrin səndən alıram. Balamdan xəbər ver, tez ol. Tələsmə ana, tələsmə, narahat olma. Balan yaxşıdır, sağ salamatdır, mənim yanımdadır. Bir günlük gəlmişdim anama dəyməyə. Gəldim sənə dəyməyi də özümə borc bildim. Oğlum, mənim yanındadır. Qətiyyən narahat olma. Özdə o günləri bir erməni diqasının öz əlləri ilə boğdu. Kişi kimi döyüşür orada. Bir bax hələ. 44 günlük müharibədə öz bağlarını itirmiş şəhid analarına, şəhid atalarına bir bax hələ. Hürri anaya, Fərqiyə anaya, Gülşən anaya, Tahirə anaya, Kitabı anaya, Ağaysən ataya, Cəsarət ataya. Gəl, gəl gedək. Onların övradlarının adından, oğulların adından, onların əlini öpmək istəyirəm. Qarşısında əl diz tökmək istəyirəm. Şəhidin anası, sən ey bəxtəvər qadın, qorxursan ki, anasız qalar orada evladın? Zərrə narahat olma, ümmətin anası var. Bu ümmət anasının nə qədər balası var. Elə anadır, ona nə sərhəd var, nə də sər. İki dünya xanımı, Zəhra binti Mühəmməd, xoş oğlunun halına. Xoş oğlunun halına Zəhra ana vay deyim. Həmin dillə Həsənə, Hüseynə lay lay deyim. Zəhra zamin dayanıb şəhidlər anasına. Balası da əmanət Peyğəmbər balasına. Həzrəti Peyğəmbərin balasıdır Hüseyin. Cənnət cavanlarının anasıdır Hüseyin. Daha narahat olma, ey şəhidin anası. Sən də fənə qurban et, can. Bu vətən yolunda, pərvanə ol şəminə, yan bu vətən yolunda, pərvanə ol şəminə, yan bu vətən yolunda. Dur, dur gedək ana, oğlunu şəhid, göydə Allah, yerdə şəhidlərimizin ruhu qoruyur. Sağ salamat qayda. Təşəkkür edirik. Qeyd etmək istəyirik ki, bütün tədbirlərimizdə bu gözəl, qurur verici səhnələrin ssenaristi, bizim məktəbimizin qabacıl zəhmətkeş dil ədəbiyyat müəlliməsi Səbirə Xurşudovaya söz verilir. Buyursun Səbirə müəllimə. Mən də
salamlayıram hər kəsi. Salamlayıram ilk öncə şəhid validənlərini, şəhid anaları, şəhid atalarını. Salamlayıram canının bir parçasını vətən uğrunda qurban verən qazi qardaşlarımızı və deyirəm, əziz şəhid anaları, əziz şəhid valideynləri, bax, üzərində gəzdiyimiz bu torpaq ayaqlarımızın altında tam bütöv qərar versin deyə, başımızın üzərindəki bu al bayraq məğrur-məğrur dalğalansın deyə balalarınız can qurban verdi. Təbii ki, qürur vericidir. Bir ana üçün, bir ata üçün, bir xalq üçün, bir millət üçün qürur vericidir. Amma nə qədər qürur verici olsa da, hər zaman şəhid validənlərinin ürəyi sızlar. Yurdumuza bahar gəlib. Hər bahar gələndə, hər gönçə pardaqlananda, hər çiçək açanda, hər budaq pöhrələnəndə, hər bülbül bağçadakı solmuş gülləri görüb zar zar ağlayanda balası yadına düşər, kök sötürər və inanın, bəlkə də balasını belə oxşayar. Necə ki, mən oxşayıram onları. Oyan ey göz bəbəyim, fəsli bahardır, geri dön. Oyan ey göz bəbəyim, fəsli bahardır, geri dön. Açılıb gönçəyi gül, yer gülüzardır, geri dön. Açılıb bağçamızın nərgizi, həm yasəməni, açılıb bağçamızın nərgizi, həm yasəməni, bağımın bülbülü köçmüş, içi sardır, geri dön. Gedib əldən cavanım, yox daha ondan xəbərim, gedib əldən cavanım, yox daha ondan xəbərim, ürəyim qüssəvi möhnət, qəmi vardır, geri dön. Ey oğul, ey oğul, yatma yerin altda, oyan, qurban olum. Bu geniş dünya mənim üçün də məzardır, geri dön. Neçə aydır? Neçə ildir gəzirəm mən səni hər yerdə, oğul? Neçə ildir gəzirəm mən səni hər yerdə, oğul? Səni qəmxar gəzirəm, qəm mənə yardır, geri dön. O şəhidlər şahı, o şəhidlər şahı, ol Əhl-i Beyt sultanına nə olar? Bir qanamış yarəni sardır, geri dön. Elə lay lay deyərəm, yandıracaq ərşi oğul. Elə lay lay deyərəm, yandıracaq ərşi oğul. Sanasan laylalarım naleyi tardır, geri dön. Bu gediş böylə gediş, bu gediş böylə gediş, çün gedənin yox dönüşü. Deyirəm, bəlkə oğul bir yolu vardır, geri dön. Nə desin Sabirə, nə desin Sabirə, susmuş sözünün bittiyi yer, bilir ol. Çün bu nə yoldur, nə güzardır, geri dön.
bilir ol, çün bu nə yoldur, nə güzardır. Geridən Allah rəhmət eləsin. Başımız sağ olsun, əziz analar. Sağ olun. Çox sağ olun Səbirə müəllimə. Məktəbimizin 9-cu sinif şagirdi Heydərova Saran ifasında ana, mən şəhid oldum mahnısını dinləyək. Buyursun. Məktəbimizin 3-cü sinif şagirdi Nuriyeva Ayan ifasında şəhidləri unutmayaq. Qeyd edim ki, Nuriyeva Ayan qazilərimiz arasında oturan məktəbimizin məzunu olan Aqil Nuriyevin qızıdır. Buyurun. Gör nələr sığdırdın bir nakam ömrə, hər kəsin yadında şən qala bildin. Güllələr susturan gülüşünlə sən, hər kəsin könlündə kök sala bildin. Nur üzlü şəhidim, rahat uyu yat, vətənin azaddır, torpağın azad. Qanınla yağdan təmizlədiyin basmaz torpağına bir də yad ayaq, basmaz torpağına bir də yad ayaq. Təşəkkürlər qızım, gülü qoy, zəhmət olmasa, gülü qoy. Məktəbimizin 3-cü sinif şagirdləri Həbib və Afət, Həbib və Rüqaya, vətən sizə oğul deyir. Böyük Aprel savaşında qaldız elin yaddaşında, qürur verir başdaşıza, vətən sizə oğul deyir. Hər xidmətə sağ ol demir, dost gözünə oğul demir, hər övlada oğul demir, vətən sizə oğul deyir. Dildə deyil, şəhid andı, vətənə bir can qurbandı, min ulduz da yerdə yandı, vətən sizə oğul deyir. Bitdi ömrüz cavan yaşda, şəhid kimi yeriz başda, bir örnəksiz hər savaşda, vətən sizə oğul deyir. Canlanda böyük zəfər, məzarınıza doğdu səhər, ruhunuz şaddır, igid əskər. Vətən sizə oğul deyir, vətən sizə oğul deyir. Çox sağ olun əziz balalar. Məktəbimizin 5-ci sinif şagirdlərinin ifasında cənab leytinant Həbibov Yusif, Əkbarov Əyyub, Nuriyev Tura. Yeah.
Teşekkürler. Vətən müharibəsində iştirak edən, igidcəsinə vuruşan həm yerlərimiz haqqında qısa məlumat vermək istəyirdim. Hüseynov Aqil Eldaroğlu, polkovnik. Əkbarov Nicat Zakiroğlu, polkovnik leytinant. Məmmadov Radil Novruzoğlu, Şadilov Novruzoğlu, polkovnik. Qəmbarov Mayıs Moğbuloğlu, kapitan. Qəmbarov Əli Ağahüseynoğlu, baş leytinant. Kazımov Emil Ramizoğlu, gizir. Heydarov Nazim Ədalətoğlu, gizir. Həbib Qəhrəman Ağamoğlanoğlu, mayor. Qəmbərov Savalan Allahverənoğlu, gizir. Sadıqov Akşin Nəsrulluoğlu, gizir. Əkbərov Fərrux Firdosuoğlu, baş leytinant. Əkbərov Firat Fəxrəddinoğlu, baş leytinant. Nəhmətov Vaqif Sətulluoğlu, mayor. Qəmbərov Etibar Rafiqoğlu, mayor. Mirzayev Emil Babulluoğlu, mayor. Həbibov İlham Şirzadoğlu, polkovnik. Nuriyev Aqil Bəxtiyaroğlu, kapitan. Əliyev Nüsrət Həmdulluoğlu. Babayev Fazil Zauroğlu. Rəcəbov Fərid Qulamoğlu. Yaqubov Hüseyn Salihoğlu. Mustafayev Rəşad Nəsrəddinoğlu. Mustafayev Elşən Nəsrəddinoğlu. Xurşudov Orxan Elşənoğlu. Babayev Səfər Xasayoğlu. Mustafayev Hacı Surxayoğlu. Bağırov Pəna Fərasatoğlu. Bağırov Ravid Familoğlu. İbadov Loğman Akifoğlu. Əkbarov Məhəmməd Şamiloğlu. Əkbarov Supan Şamiloğlu. Həmidov Nahid Kamranoğlu. Cəlalov Mədəd Şamiloğlu. Əhmədov Azad Rövşənoğlu. Həbibov Nahid Kamranoğlu. Qeyd etmək istəyirəm ki, burada adlarını böyük fəxr hissi ilə qeyd etdiyimiz bütün vətən müharibəsində iştirak edən, həm yerlərimiz adından, məktəbimizin məzunu olan, məktəblərində öz tərbiyəsi, mədəniyyəti, düzgünlüyü ilə həmişə öndə olan ikinci vətən müharibəsinin qazisi, igidi, Əlizadan Nüsrətdə söz vermək istəyirəm. Buyurun. Mən də öz növbəmdə Qarabağ əllərinə qarşı İctimai Birliyi adından, şəhid əllərinə və müharibə iştirakçıların müdafiəsi İctimai Birliyinin adından burada oturan şəhid analarını, qazilərimizi, müəllimlərimizi hər bir kəsə salamlayıram. Bu aprel döyüşləri də mənə çox tanışdı. Yəni, mən əvvəllər həmişə yəni, televizorda işlərdim ki, 2014-cü ildə yəni, qazaq hadisələri oldu, yəqin məlumatınız olar hər kəsin. Yəni, düşmən tərəfi təxribat törədir. Amma mən özüm bunların şahidi oldum. Bir il, üç ay öncə fədə xidmət eləmişəm Tərtər rayonun İnsali Ərif səsində. Düşmənin bir neçə təxribatının qarşısını almışıq. Yəni, bir əsgər olaraq düşmənin diversiyasının bir neçə təxribatının qarşısını almışıq. Bundan belə sentyabrın 25-i, 2015-ci ilə sentyabrın 25-i bir əsgər yoldaşım vardı. Növbəti təxribat zamanı, adı da Elşan Məmmədovdu, şəhid oldu. Başından güllə yarası alaraq şəhid oldu. Buna baxmayaraq, biz yenə də, yəni Ali Baş Komandan əmirlə yenə də sülhə çağırırdıq. Yəni mənfur düşməni, erməniləri. Amma onlar təkrar-təkrar təxribat törətdilər. Martın 27-də qonşu kənddən olan leytinant Qalib Zülfüqarlı Laimoğlu şəhid oldu növbəti təxribatda. Və biz yenə də buna səbirli oldu. Amma aprelin birində din sakinləri hədəf aldılar və buna qarşı olaraq əks həmlə hücumu həyata keçirildi. Aprelin birindən ikisinə keçən gecə mənfur düşmən layiqincə cavabını da aldı. Bu döyüş, savaş bizim qəlbəmizlə nəticələndi. Tərtər rayonun Talış kəndi Cəbrailin bizim bir
burada qardaşımız vardı. Mürvət oğlu, Səbuyun Mürvət oğlu. Yəni o da orada şəhid olmuşdu. Yəni bu aprel döyüşündə Cəbrayılın Cocuq Marcanlı kəndi də, daha doğrusu yüksəliklər də ələ keçirildi. Allah şəhidlərimizi rəhmət eləsin. Yəni danışmağa çox söz var. Amma ən sonda bütün bunların qisası alındı. Yəni 44 günlük müharibədə, yəni qazi yoldaşlarımızla bir yerdə. Allah şəhidlərimizə rəhmət eləsin. Düzdür, mənim üçün biraz çox çətindir. Burada olan hər bir kəsə təşəkkür edirəm. Əməyi kəsən hər bir kəsə, yəni başda ağam olan müəllim olmaqla, müəllimlərimiz Səbirə müəllimə, Familiya müəllimə, yəni hələ insanlar var ola bilər, adlarını unudum. Çox təşəkkürümü bildirirəm. Çox sağ olun. Çox sağ olun. Biz sizin və sizin simanızda bütün qazi qardaşlarımızla vətən uğrunda canından keçən hal-hazırda yaralı əskərlərimiz var, hələ də müalicəli. Onların hər birinin adından, bütün məktəbimiz kollektivindən təşəkkür edir və var olasınız. Allah sizin hər birinizə can sağlığı versin. Məktəbimizin 6-cı sinif şagirdi Heydərova Nura, 7-ci sinif şagirdi Əkbərova Ruhana. Qayıdan torpaqların qayıtmaz oğulları şeiri ilə. Vətənə can verənlərin düşdü qan yaddaşına, İlk onlar toxundular torpağına, daşına, Soyuq payız günündə girib haqq savaşına, Döyüşə atıldılar, çirmələyib qolları, Qayıdan torpaqların qayıtmaz oğulları. Dişi dırnağı ilə çıxıb təpəyə dağa, Zirvələr bəxş etdilər bu üç rəngli bayrağa, Başları üzərindən mərmilər yağa-yağa, Keçdi barıt qoxulu o müqəddəs yolları, Qayıdan torpaqların qayıtmaz oğulları. Nə qədər yaşayırıq biz borcluyuq onlara, Sağ qalan igidlərə, şəhid qəhrəmanlara. Böyük şücaət ilə atıldı meydanlara, Düşməndən qisas aldı, peşman etdi onları. Qayıdan torpaqların qayıtmaz oğulları, Qayıdan torpaqların qayıtmaz oğulları. Təşəkkür edirəm. Məktəbimizin 6-cı sinif şagirdləri Əkbər və Xədicə, Sadıq və Rüqəyan ifasında Şəhidlər doğuldu ki, yaşasın ana vətən şeiri ilə. Buyurun. Şəhidlər günəş kimi nur çiləyir hər zaman. Şəhidlər gedən yolu bağlaya bilməz tufan. Şəhidlər el yolunda canını verib qurban. Şəhidlər qanları ilə boyayıblar torpağı. Şəhidlər zirvələrə qaldırıblar bayrağı. Şəhidlər qeyrət tacı, ucalıq zirvəsidir. Şəhidlər haqqın səsi, azadlıq nəğməsidir. Şəhidlər yatan torpaq, istiqlal türbəsidir. Şəhidlər Tanrımızın sevdiyi bəndəsidir. Şəhidlər ölmür heç vaxt, ömrü dünya qədərdir. Şəhidlər candan artıq sevdilər ana yurdu. Şəhidlər qoymadılar sönə ocağı, odu. Şəhidlər qazandılar müqəddəs şəhid adı. Şəhidlər bu torpağın, bu xalqın qan yaddaşı. Şəhidlər igidliyin, hünərin yol yoldaşı. Şəhidlər ana yurdun, qüruru, iftiharı. Şəhidlər qorudunuz hər an namusu, arı. Şəhidlər insanların ucası, bəxtiyarı. Şəhidlər qalxan yerə, qalxa bilməz hər yetən. Şəhidlər doğuldu ki, yaşasın ana vətən. Şəhidlər doğuldu ki, yaşasın ana vətən. Təşəkkür edirəm. Bütün tədbir iştirakçılarına, zəhmət çəkən gələn qonaqlarımıza, dəyərli şəhid analarımıza təşəkkür edirik və sonda məktəbimizin 9-cu sinif şagirdi Heydər və Sara nifasında Azərbaycan mahnısını dinləyək. Bizim məclisimizdə, bizim bu tədbirimizdə Azərbaycan tarixini öz yazılarında və nümayiş etdirilməsində həkk etdirən bizim Lənkəran rayonunun gözəl bir tarixi müzeyi var. Deməli, Lənkəran Tarix Diyarşınlar Müzeyinin əməkdaşı, hörməti Rəvana xanım burada iştirak edir. Onun da demək sözü var. Xahiş edirəm,
Buyursun Ebana Hanım. Aziz şəhid anam, aziz şəhid anam, hörmətli qazilərim, bugün biz toplaşdığımız Ərzamanın şəhidli zirvəsinə uzalan, uzalarkən yandırdığı işığın zirvəsində ətrafına toplaşmışıq. Bu, təkcə Ərzamanın yandırdığı şəhidli işığının alovu deyil, digər şəhidlərin də alovlandırdığı o işığın ətrafındayıq bugün. Bizim buraya gəlişimiz Tarix Yaşnaslıq Muzeyindən təsadüf alındı. Biz Ərzamanın anası ilə görüşə gəlmişdik və tədbiri görüb, baxılmaq bizə çox qürur verdi, iştirak elədi. Əslində mənə söz verilməmişdi, heç məlumatsız idilər. Sadəcə bu tədbirdə bu izdihamı görüb, mən bir-iki kəlmə öz ürəyimdən keçən sözləri sizinlə bölüşmək istəyirəm. Başınız dik qalsın, əziz şəhid anaları, ataları, belə oğullar böyütmüsün. O şəhidlərin hesabına torpaqlarımız alınıb, biz bu dəqiqə burada oturub söz deyə bilirik, sərbəst fikirlərimizi ifadə edə bilirik, danışırıq. Bax, bu balaca körpələrimizin yaşaması uğrunda olan şəhid olublar. Heç də düşünməyin ki, övladınız şəhiddir. Bunlar hamısı sizin övladlarınızdır. O şəhidin yandırdığı o işıq ətrafında bu uşaqlar pərvana bilər. Sağ olun sizlərə deyirəm, əziz qazilərimiz. Nə yaxşı ki, varsınız. Biz əmin əllərdəyik. Arxayınıb ki, arxamızda qüdrətli ordumuz var. Sizin kimi qazilərimiz var. Hal-hazırda hərbidə olan əsgərlərimiz var. Elə bir səhnə alınıb burada ki, körpələr oturub yenə arxasındasınız. İndi belə alınmasına baxmayaraq, həyatda da arxamızda sizsiniz. Biz sizlə qürur duyuruq, şəhidlərimizlə qürur duyuruq. Olan tarix yazan şəhidlər, tarixdə boğuşan şəhidlər. Mən kollektivim adından, Gənclərin Tarix Yaşnaslığın Muzeyinin adından, kollektivi adından sizə səbir diləyirəm. Bütün şəhidlərin, layiqində tarix yazan şəhidlərin tarixə düşdükləri və əsrlər boyu yaşadacağımız üçün danışırıq, paylaşırıq, araşdırırıq, hər kəsə tanıtmaqda özümüzə borc bilirik. Bu bizim borcumuzdur və layiqində də çalışırıq ki, bunu həyata keçirdək. Allahdan şəhidlərimizə rəhmət diləyirəm, qazilərimizə can sağlığı diləyirəm. Hamımız bugünkü günümüzə görə həm şəhidlərə, həm də sizlərə minnətdarım. Var olun, arxamız dayaqlıq, əmin əllərdəyi arxaylıq sizlərə, məktəbin kollektivinə təşəkkür edirəm. Tədbirin bu cür, bu formada gözəl ərsəyə gəlməsinə, kimin rolu varsa hamına təşəkkür edirəm. Biz də bir komanda olaraq, Lənkəran Tarixli Yaşnaslıq Muzeyi adından rəhbərliyi, kollektivi, bütün kollektiv rəhbərliyindən tutmuş ən xırda işçisinə qədər gücümüz nəyə çatırsa, nəyə bacarırıqsa, şəhidlərlə bağlı hər bir təbliğatımızı aparırıq, yayınlarımızı edirik, sosial şəbəkələrdə paylaşımlarımızı edirik və ən sonda nə xoş ki, bizə də nəsib oldu burada iştirak etmək, bir daha sizə can sağlığı arzulayıram, əziz qazilər, valideynlərə səbir diləyirəm, heç də sizin övladlarınızı ölməyib, hamısı yaşayır. Bu balaca fidanların timsalında Allah sizə can sağlığı versin. Başınız qarşınızda baş əyirəm. Çox sağ olun, mənə söz verdiniz və məni dinlədiniz. Təşəkkürlər. Bir daha İcazə verin, məktəbin pedagoji kollektivi adından burada iştirak edən bütün şəhid valideynlərimizə, analara, atalara, mübariz qəhrəman qazilərimizə, iştirak edən kəndin bir çox insanlarına məktəb rəhbərliyi adına təşəkkürümü, minnətdarlığımızı bildirək. Çox sağ olun, var olun, var olun. Biz həmişə bu istiqamətdə getməliyik. Bir daha deyirəm, auditoriya məni işitsin. Auditoriya məni işitsin, bilir mən həmişə sinirlərdə nə deyirəm. Vətənimiz! Vətənimiz, paytaxtımız, Ulu Öndər, Ali Başkomandan,
Qarabağ! Xankəndi! Bir daha çox sağ olun. Tədbirimiz yekunlaşır. Çox sağ olun, var olun. Nəzisiniz, tədbirimiz yekunlaşır. Sağ olun.